Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Noyabrın 20-sində Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə Mərkəzi Komanda məntəqəsində xidməti müşavirə keçirilib. Müdafiə Nazirliyinə yeni sabahsə verilən məlumata görə, müşavirəyə nazir müavinlərə, qoşun nüvələri komandanlara, Nazirliyin baş idarə və xidmət rəisləri cəlb olunub. Azad edilmiş ərazilərdə dislokasiya olunan hərbi birlik, birləşmə komandirləri, o cümlədən digər məsul zabitlər müşavirəyə video bağlantı vasitəsilə qoşulublar. Əvvəlcə Azərbaycan-Ermənistan dövlət sərhədində Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribatın qarşısını alarkən şəhid olan hərbi qulluqçularımızın xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Müdafiə Naziri Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin Azərbaycan ordusu qarşısında qoyduğu tapşırıqları müşavirə iştirakçılarına çatdırıb. Müşavirədə dövlət sərhəddi və Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdirildiyi ərazilərimizdə mövcud vəziyyət, xüsusilə dövlət sərhədinin Kəlbəcər və Laçın sahələrində qarşı tərəfin təxribatları nəticəsində baş verən döyüşlər təhlil edilib. Qeyd olunub ki, son günlər dövlət sərhədində gedən döyüş əməliyyatları ilə bağlı bəzi sosial şəbəkə istifadəçiləri tərəfindən qeyri-rəsmi foto və video materialların paylaşılması Müdafiə Nazirliyinin rəhbərliyinin ciddi narahatlığına səbəb olub. Nazir dövlət sərhədində xidməti döyüş fəaliyyətinin təkmilləşdirilməsi ilə bağlı müvafiq tapşırıqlar da verib. Qış dövrü ilə əlaqədar bölmələrin maddi texniki və mühəndis təminatı, o cümlədən şəxsi heyətin xidmət şəraitinin yaxşılaşdırılması və tibbi təminatın gücləndirilməsi barədə göstəriş verən nazir, silah və hərbi texnikanın qış istismarı rejiminə keçirilməsi üzrə görülən işlərin yekunlaşdırılmasını tapşırıb. Müdafiə Naziri qoşunların döyüş qabiliyyətinin daimi yüksək səviyyədə saxlanılması, şəxsi heyətin ayaq sayıqlığının artırılması, təhlükəsizlik qaydalarına riayət edilməsi, həmçinin döyüş hazırlığı planlarının dəqiqləşdirilməsi barədə göstərişlər verib. Azad edilən ərazilərdə dislokasiya olunan hərbi hissələrdə qoşun xidmətinin təşkili, ərazilərin mina və partlamamış döyüş sursatlarından təmizlənməsi, hərbi infrastrukturunun təkmilləşdirilməsi, eləcə də dağlıq ərazilərdəki yolların daim işlək vəziyyətdə saxlanılmasının vacibliyi vurğulanıb.